عليكم السلام ورحمة الله وبركاته. Qarlı soruyor ki, Tarabih namazında 20 rükət qılanlara bir dərki deyə bilərik. Yəni, bu əməlin, bəzi alimlər deyirlər ki, bu əməlin bidət olması barəsində Şeyx Alban Rahimullah bidət deyib. Yəni, 20 rükət qılınması və ya 11-dən çox qılınması ümumiyyətlə. Şeyx Alban Rahimullah buna bidət deyib. Və bəzi alimlər də deyirlər ki, buna bidət demək düzgün deyil. Çünki bəzi məzhəb alimlərinin bu barədə görüşü olub, həmçinin sələflərdən, tabeinlərdən bu görüşdə olanlar olub. Allah aləm, yəni belə görsənən budur ki, Allah aləm, yəni etiqad etdiyimiz də budur ki, yəni ki, insan buna əməl etməklə insanı mənhəcdən çıxarmır. Və insandakı bidətçi o vaxt olur ki, əhlüsünnənin usullarına xilaf bir şey edərsə, şək yoxdur, bidət insanı mənhəcdən çıxarır. Amma yəni bu əməlin bidət olmasında, yəni baxsan görərsən ki, keçmişdən tabeinlərdən bu barədə ixtilaf var. Bu barədə ixtilaf var. Tabeinlərdən bəzi alimlərdən fəsb olub ki, 33 rükət qılınması və ya 41 rükət qılınması və ya 23 rükət qılınması və ya 20 rükət qılınması. Və buna görə də bidətçi demək olmaz. Yəni qılan kimsəyə bidətçi demək olmaz. Sadəcə sünnə olan, əfzəl olan, üstün olan odur ki, və Peyğəmbər sallallahu əleyhi və səlləm qıldığı odur ki, və həmçinin yəni bu 11 rükətdən çox qılınması bəli müxaliflikdir. Bəli sünnəyə müxaliflikdir. Çünki Aişə rəziyallahu anha deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazanda və Ramazandan digər günlərdə 11 rükətdən artıq qılmazdı. 11 rükətdən artıq qılmazdı. Amma o ki qaldı bir kimsə əgər 20 rükət qılırsa, 23 rükət qılırsa, hansısa məzhəb aliminin sözünə etimad edərək və ya onları hüccət götürərək, yəni nəsihət eləmək lazım, amma buna görə bidətçi demək olmaz. Buna görə bidətçi demək olmaz. Və insanlara öyrətmək lazım ki, əfzəl olan Allah Subhanahu taala Qur'an-Kərimdə buyurur ki: "Və mə ətəkumur rasulü fəxuzuhu və mə nəhəkum anhu fəntəhu." Rasul sizə nəyi verirsə onu götürün. Və Rasul da sizi nədən çəkindirirsə ondan da çəkinin. Və Rasul da bizə onu göstərib ki, öz əməli ilə və sözü ilə ki, gecə namazı 11 rükətdir. Gecə namazı 11 rükətdir və alimlər ixtilaf ediblər ki, əsas, yəni bu, belə deyək ki, ixtilafın başlıca səbəbi budur. Gecə namazında hədd var, yoxsa yox. Bu alimlər ki, gecə namazında hədd görmürlər, deyiblər ki, nə qədər istəsən qıla bilərsən. Və o alimlər ki, gecə namazında hədd görürlər, yəni 11 rükət olduğunu görürlər və onlar da deyirlər ki, yox, 11 rükətdən çox qıla bilməzsən, 11 rükətdən çox qıla bilməzsən. Və daha səhih olan da budur. Biraz öncə Aişə radiyallahu anhədən zikr etdiyim əsərə görə, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazanda və Ramazandan digər günlərdə 11 rükətdən çox qılmayıb. Və bizə də əmr olunan budur. Və İmam Malik rahimehullah məsəl üçün bu məsələdə fətvası var ki, səhv eləmirəmsə 33 rükət qılınmasına icazəli görür. Yəni İmam Malik rahimehullah həmçinin də ki, o sözün sahibidir ki, kullun yu'xazu qawluhu və yurad illa sahibu hadal qabr. Hər bir kimsənin sözü götürülə də bilər, rədd oluna da bilər. Yalnız bu qəbir sahibindən başqa. Yalnız bu qəbir sahibindən başqa ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm yalnız onun sözü mütləq şəkildə götürülür, rədd olunmur. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sözü də ki, əməli də ki, o idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm 11 rükət qılardı. Və buna dəlalət edən digər hədislər var ki, rivayətlər var ki, hədislər ki, sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləmin gecə namazını 11 rükət qıldığını bildirirlər. Və bu daimi belə olub. İstər Ramazanda olsun, istər Ramazandan sonra olsun. Və bu hansı ki 20 rükət və ya 23 rükət qılınması alimlərin ictihadıdır. İctihad ediblər, yəni alimlər və əfzəl olan, üstün olan, səhih olan, doğru olan haqqa isabət edən odur ki 11 rükət qılınması. Barakallah.